Etsqurt bir şeytana güvənmə. Bir işi görmək üçün onun yüz səbəbi var. Onlardan ən azı 99-u pisniyyətlidir. Şeytanlar minlərlə siması olan varlıqlardır. Hindoyizmdə onlara asuralar deyilir. Yapon mifologiyasında ani, qədim azteklərdə isə Tetzi Mimi dey adlanırlar. Onlar ən qədim zamanlardan bu günə kimi hər bir dildə Mədəniyyət və dində özünə yer tapmışdır. İslamda isə şeytanlar cinlərdən olan varlıqlardır. Hansı ki, bu cinlər tüstüsüz oddan yaradılmış və onlara da insanlar kimi yaradan tərəfindən yaxşı və ya pis seçmək üçün azad iradə verilmişdir. Pisliyi seçən cinlər İblisin yolu ilə gedənlərdir, hansı ki, İblisin özü də bir cindir. Onların məqsədi insanoğlunu sapdırmaq, onları pis əməllər etməyə təşviq etməkdir. Və bununla da onları Yaradana ibadət etməkdən uzaqlaşdırmaqdır. Bu video şeytan konseptini islami perspektivdən izah edəcəkdir. Həmçinin bu videoda mənim qədim mədəniyyətləri araşdırarkən tapdığım mükəmməl faktlar da göstəriləcəkdir. Mesopotamiya. Qədim Mesopotamiyalıların okultizm dünyasında özünə məxsus bir yeri vardır. Məsələn, sehrbazlığın təməl elmlərindən olan astroloqiyanın kökü Babilə gedib çıxır. Arxeoloji kazıntılar Mesopotamyalıların şeytanlarla bağlı çox dərin məlumatlar sahib olduğunu göstərmişdir. Bununla bağlı sənədləşdirilmiş küllü miqdarda məlumat vardır. İslamın cinlərlə bağlı dediklərinin böyük əksəriyyəti qədim Mesopotamiya yazılarında da öz təsdiqini tapmışdır. Belə ki, Mesopotamyalarda bənzər şeylər yazmışdılar. Məhəmməd peyğəmbər sallallahu alayhi ve sellem demişdir ki, cinlərin bəziləri bizim yeməyimizə ortaq olur. Həqiqətən şeytan üzərində Allahın adı çəkilməyən yeməyi yeməyə özünə izin vermişdir. Bu Mesopotamiya kitabəsində də şeytanların bizimlə yeyib içdikləri qeyd olunmuşdur. Ey xəstə birinin qarşısında olan sən, ey onunla bərabər yemək yeyənsən, ey onunla bərabər içənsən. Məhəmməd peyğəmbər sallallahu alayhi və sallam demişdir ki, biri insan yatar və namazlarını qaçırarsa, şeytanlar onun qulağına bövlədər. Yəni sidik ifraz edər. Peygəmbərin yanında bir adamdan danışıldı. Onun səhərə kimi yatdığı və namaza qalxmadığına söylədilər. Peyğəmbər dedi: "Şeytan onun qulaqlarına bövlətmişdir." Bu Mesopotamiya kitabəsi də bu fakta toxunur. Bir adamın üzərinə çöməlib: "Eşək kimi bövlədən pis alo şeytan olsun." Quran bizlərə insanların səhrədən sehrbazların metodlarından bəhs edərkən demişdir: "D De, sığınıram Sübhün Rəbbinə yarattıqlarının şərindən. Qaranlıq çökən keçən şərində. Düyünlərə fıran caduger, qadınların şərində. Bənzər şəkildə qədim Mesopotamiyada da sehrin ən geniş formalarından biri düyünlər bağlayarkən sehrli sözləri istifadə etmək idi. Kitabədə qeyd olunur: "Bakirə bir uşağın tükünü götür, 2 dəfə 7 də düyün vur və sehri icra et." Məhəmməd peyğəmbər demişdir ki: "Bəzi xurmalar var, hansı ki, onları yemək sehrin şeytanı təsirlərindən insana qoruyur." Kim ki səhər 7 əcva xurması yesə, həmin gün ona heç bir sehr zərər vura bilməz. İndi görəcəyiniz kimi Mesopotamiya kitabəsində müəyyən sehr sözləri təsvir edilmişdir. Hansı ki bu sözlərlə ölü xurma ağacı çağırılır və qorunma üçün ondan yardım istənilir. Meyvə bağçasında yetişdirilən cavan və gözəl xurma ağacı həm süfrə üçün, həm də bədənin təmizlənməsi üçün uyğundur. Bir qəhrəman gücünə sahib olan əzəmətli xurma ağacı İslamın cinlər və ofuslar barədə dediklərinin hamısının qədim Mesopotamiyalılar tərəfindən də təsdiq edildiyini görürük. Hansı ki, o Mesopotamiyalılar təcrübəli demonoloqlar və usta sehrbazlar olmuşdurlar. Xuruz banlaması. Okultizm dünyasında cadugərlik saatı və ya şeytanın saati olaraq adlanan xüsusi bir zaman dilimi vardır. Bu vaxt gecənin elə bir vaxtıdır ki, həmin bu vaxtda Fizikal təbiət hadisələri baş verir. Həmin bu vaxtda dünyalararası pərdənin ən nazik vəziyyətdə olduğuna inanılır və spiritual qüvvələrin də güclərinin zirvəsində olduğuna inanılır. Bu vaxtın tam olaraq gecənin hansı saatlarında baş verməsi ilə bağlı fikirlər müxtəlifdir. Hinduizmdə bu vaxt Brahma Muharta və ya Brahma'nın saatı deyə adlanır və bu vaxtın tam gün doğmadan öncəki vaxtlarda olduğuna inanılır. Hamçinin onların inancına görə bu vaxt müqəddəs və bərəkətli bir vaxtdır. Bu vaxtda icra edilən spirtuall məşğuliyyətlərin, məsələn, yogağın gününün digər vaxtları ilə müqayisədə daha çox effektli olduğunu söyləyirlər. Yaponiyada bu vaxt Ushinotoki Mayri adlanır. Hərfi olaraq bunun tərcüməsi öküz ziyarətçi saatı deməkdir. Bunun əsrlər öncəsinə uzanan bir tarixçəsi vardır. Astrolojiya da öküz saatı olaraq bilinən gecə saat 1-i arası seçilmiş hədəfə lənətlər yağdırılır. Meksikan folklorunda buna Lamara Hora, yəni şeytani saat deyilir. Bu vaxt gecə yarısından sonrakı bir vaxtdır. Həmin bu vaxtda şeytanların ətrafda sərbəst bir şəkildə dolaştıqlarına inanılır və bu şeytanlar onların yoluna çıxacaq zavallı yolculara axtarırlar. Psixoloji araşdırmalar da həmçinin göstərmişdir ki, müəyyən varlıqların hiss edilməsi kimi paranormal hadisələr demək olar ki, ancaq gecələrdə baş verir. Xüsusən də gecə saat 2-4 arası vaxtlarında. Məhəmməd peyğəmbər də sallallahu alayhi və sallam gecə vaxtı və şeytanlar arasındakı əlaqə ilə bağlı demişdir. Gecə qanadlarına endirdiyi və ya siz axşama çıxdığınız zaman uşaqlarınızı yanınıza çağırın. Çünki həmin vaxt şeytanlar ətrafa yayılır. Əgər gecə düşməsi şeytanın fəaliyyətləri artırırsa, yaxşı bəs bunları azaldan nə svarmı? Okültizmdə artıq böyük əksəriyyət tərəfindən təsdiqinə tapmış bir fakt var ki, bu da şeytanların xoruz balanmasına eşidtikləri zaman qaçmasıdır. Təmis mifologiyasında şeytani qüvvələrin xoruz balnamasına işidən kimi qaçdıqları qeyd olunur. Avropa xalqının ağallarında ilanvari bir varlıq olan basiliskdən bəhs edilir. Hansı ki, onun məhfədən də xoruz balnamasıdır. Fərqli mədəniyyətlərdə olan bu ortaq inancı necə izah edə bilərik? Həqiqətən də güc sahibi şeytanlar ev quşlarından qorxa bilərmi? İslam xoruz balnaması və şeytanların yoxa çıxması arasındakı bağlantı ilə bağlı deyir. Xoruz balnaması eşitdiyiniz zaman Allahdan xeyir istəyin, çünki o xoruz bir mələk görmüşdür. Şeytanların qorxduğu şeyin mələklər olduğuna inanmaq daha məntiqlidir. Yaradan tərəfindən yaradılmış və mükəmməl bir gücə sahib varlıqlardır. İslam bu varlıqların azad iradəyə sahib olmadığını və daima pisliyə və pisliyin yer üzündəki təzahürünə ciddi bir şəkildə qarşı olduqlarını bizə öyrədir. Quran da İblis və mələklər arasındakı münasibətdən bəhs edərək bu faktı təsdiq edir. O zaman şeytan onlara etdikləri əməlləri gözəl göstərdi və dedi ki: "Bu gün insanlardan sizə qalıb gələ biləcək heç kimi yoxdur və əlbəttə mən də sizin yanınızdayam. Ancaq iki dəstə bir-birini gördüyü zaman." Geri döndü və dedi ki: "Mən sizdən uzağam. Mən sizin görmədiyiniz şeyləri, mələkləri görürəm. Mən Allahdan qorxuram. Allahın əzabı şiddətlidir." Bu ayədə Bədr döyüşündən bəhs edilir. Halso ki həmin döyüşdə bütbərəst məkkəlilər iblis tərəfindən Muhamməd peyğəmbərə sallallahu alayhi və sallam və onun əsabına hücum etməyə təşviq edilmişdi. İslam mufəssirləri iblisin "Mən sizin görmədiklərinizi görürəm" ifadəsinin mələklərlə bağlı olduğunu söyləmişdir. Cəhənnəm yoldaşları. Muhamməd peyğəmbər sallallahu alayhi və sallam bizlərə qərin adlı xüsusi şeytanlar haqqında məlumat vermişdi. Hansı ki bu şeytanlar bütün insanların yanında vardır. İçinizdən yanında şeytan olmayan heç kim yoxdur. Hətta mənim belə yanımda vardır. Lakin Allah mənə yardım etdi və həmin şeytan müsəlman oldu. Ona görə də həmin şeytan sadəcə mənə yaxşı işlər görməyi buyurur. Hər birimizin yanında qarin adlanan şeytan vardır. Hansı ki onun işi izləmək və yoldan çıxarmaqdır. Bunu da vəsvesə verərək və müəyyən düşüncələri bizim zehnimizə yerləşdirərək icra edir. Qarîn konsepsiyası əslində bir çox mədəniyyətlərdə mövcud olmuşdur. Məsələn, Yunanlar demos adlı varlıqların var olduğuna inanırdılar. Bir çoxları tərəfindən qərb düşüncələrinin atası hesab olunan Yunan filosof Sokrates demişdir: "Mənim tez-tez demoslar haqqında danışdığımı eşidirsiniz. Bu, mənim uşaqlığımdan bəri mənimlə olan bir şeydir. Bu, mənə gələn bir səsdir. Misirlilərin də bənzər inancları olmuşdur. İnsan ruhunun bir çox hissədən təşkil olunduğu düşünülürdü. Bu hissələrdən biri x əolaraq adlanırdı. Hansı ki, bunun bir insanın ruhi əksiz olduğuna inanılırdı. Sanki bir görünməz əks. Bu əks həyatımız boyunca bizə yoldaşlıq edir. Mesopotamiyalılar da qoruyucu ruhlar olan və Lamasu kimi adlanan varlıqları kömək və qoruma məqsədi ilə sehr rituallarında çağırdılar. Zərdüştlükdə buna Fravashi deyilir. Bunlar insanların mühafizəçisi olan ruhi varlıqlardır. Gizli bir şəkildə onların həyatımız boyunca bizlərə yol göstərdiyinə inanılır. Bir ateist qədim dünyanın bu fərqli mədəniyyətləri arasında olan bu ortaq inancı necə izah edə bilər? Verəcəkləri cavablardan biri düşüncələrin çarpaz mayalanması olacaqdır. Belə ki, zaman keçdikcə bu hekayələr tədrici bir şəkildə bir mədəniyyətdən başqa birinə keçmişdir. Bu açıqlama ilə bağlı problemlərdən biri bir-birilə əlaqəsi olmayan, izolyasiya olunmuş toplumlardakı bənzər inanclardır. Məsələn, Havay adaları sakit okeanın ortasında yerləşir və Avropalı tədqiqatçılar tərəfindən son yüzyıllıklarda kəşf edilmişdir. Bu adalarda yaşayan insanlar Omako adlanan varlıqlara inanmışdır. Bunlar doğru yolu göstərən, təhlükə barədə xəbərdarlıq edən spiritual varlıqlardır. Həmçinin atelistlər təkamül nəzəriyyəsinə əsaslanaraq bu cür fövqəl təbiî inancların bizim beyinimizin inkişafının bir məhsulu olduğunu iddia edə bilər. Digər bir ifadə ilə bunlar saxta ancaq faydalı məlumatlardır və sağ qalma, çoxalma məqsədinə xidmət etmişdir. Bu teoremlə bağlı problem budur ki, fövqəltəbii qüvvələrə, məsələn, şeytanlara inanc təkbaşına bir inanc olmamışdır. Bu kimi inanclar çox vaxt içərisində qanunlar, hökmlər və əxlaqi dəyərlər olan bir dini paketin hissəsi olmuşdur. Hansı ki, bu dinlərin çoxu da darvinist sağ qalma, çoxalma düşüncəsinə rədd etmişdir. Məbədlər tikib, fövqəltəbii qüvvələrə ibadət edən insanların bu yolda çəkdikləri əziyyətləri düşünün. Onlar dəyərli vaxtlarını çoxalmaya sərf edə bilərdilər. Həmçinin tanrılara qurban kimi təqdim edilən qadınları fikirləşin. Bu cür bir inancış cinsi partnyorların sayını azaldırdı. Həmçinin evlilik qurumu və mövcud ədliyyə sistemləri zina edənləri sərt şəkildə cəzalandırırdı. Hansı ki, bunlar da bir insanın çoxalmasının qarşısını alan faktorlardan idi. Bunlar Darwinizmə zidd olan məsələlərin sadəcə çox az bir qismidir. Bununla bağlı daha çox nümunəklə tanış olmaq istəyirsinizsə, David Stoff tərəfindən yazılan Darwinin nağğalar kitabını oxuya bilərsiniz. Şirin yuxular. Demonik fəaliyyətlər üçün şuuraltı demək olar ki, münbit bir torpaq kimidir. Tarix boyunca dəyişkliyə məruz qalmış insan psixologiyasının spiritual dünyaya açılan güclü bir qapı olması faktı bir Çoxları tərəfindən öz təsdiqinə tapmışdır. Bir çox metodlar, məsələn, şəffaf yuxular, hallusinojen dərmanlar və meditasiya, şuurlu zehnin söndürülməsi və şuuraltının ön plana çıxarılması üçün istifadə oluna bilər. Bununla da spirtuall qüvvələrlə kommunikasiyanın qurulması və bu münasibətlərin gücləndirilməsi həyata keçirilmiş olur. Hər bir insan yatdığı zaman təbii bir şəkildə belə bir vəziyyətə keçid edir. Yuxu zamanı bədənimiz istirahət moduna keçir və şuuraltımız aktiv vəziyyət alınır. Okoltizm perspektivindən baxıldığı zaman görərik ki, yuxu insanları cinlər tərəfindən edilə biləcək təhlükəyə açıq bir vəziyyətə salır. Həqiqətən maraqlı olan isə budur ki, Məhəmməd peyğəmbər sallallahu alayhi və sallam cinlərin sahib olduğu bu üstünlüklərdən xəbərdar idi. Yatağa girdiyiniz zaman Ayətül Kürsünü başdan sona kimi oxuyun. Onu oxuduğunuz zaman Allah tərəfindən sizə bir mühafizəçi təyin ediləcəkdir. O sizi gecə boyuca qoruyacaq Və səhər açılan kimi heç bir şeytan sizə yaxın gələ bilməyəcəkdir. Allahu la ilaha illa huval hayyul qayyum. İman edənlərə bunun kimi yatmazdan öncə oxunması tövsiyə edilən bir çox zikrlə lütf edilmişdir. Bu zikirlərin də əsas məqsədi cinlərdən olan şeytanların bizə yuxuda zərər vermələrinin qarşısını almaqdır. Bir çox din demonların, yəni cinlərdən olan şeytanların varlığına və onların fəaliyyətlərinə aid məlumatlara sahibdir. Lakin hər zamanı bizim şeytanlar tərəfindən hücumlara məruz qala biləcəyimiz barədə. Çox dəqiq bir şəkildə İslamdan başqa heç bir din məlumat verməmişdir. Belə durumlarda onlara qarşı qorunmaq üçün xüsusi metodların nələr olduğunu da sadəcə İslamın bizlərə göstərdiyini təkrar etməyi isə gərək yoxdur. Mələklər və şeytanlar. Xristianlar adətən İblisin bir mələk olduğuna və yaradana isyan etdiyi üçün yer üzünə göndərildiyinə inanırlar. Bu inancın təməli də Əhdi Ətiqdə. Yeşuə kitabındakı bu pasajdır. Əşüb çağının işıq saçan oğlu, cənnətdən necə düşdün? Hansı ki, bir vaxtlar bütün millətlər sənin ayaqlarının altında idi. Sən ürəyindən belə keçirdin. Yenə samallara yüksələcəm. Öz taxtımı tanrının ulduzlarından da yuxarı qaldıracağam. Xristianlar bu pasajı İblisin cənnətdən sürgün edilməsi kimi başa düşürlər. İşıq saçan ifadəsini İblisin işıq saçan bir mələk olması kimi təfsir edirlər. Cənnətdən düşmək ifadəsinə də İblisin cənnətdən qovulması mənasını verirlər. Gəlin indi biz bu pasajı özümüz analiz edək və kontekst üzrə izah etməyə çalışaq. Pasajın girişində açıq bir şəkildə görünür ki, burada söhbət yer üzündəki bir kraldan gedir, İblisdən yox. Sanbuist ezanı Babil kralının əleyhinə qaldıracaqsan. Daha sonra isə pasaj bu şəxsin taleyini bucə təsvir edir. Sənin bütün bu təməntarağın arfa səsləri ilə birlikdə məzarə getdi. Altın qurdlarla dolmuşdur. Üstünü isə soxulcanlar örtmüşdür. Burada deyilənlər açıq bir şəkildə ölümdən və dəfindən bəhs edir. Hansı ki, bu da qətiyyən İblisə aid ola bilməz. Çünki o hələ də sağdır və hələ də tövbə etməmişdir. Deməli, Yeşuva kitabındakı bu qıssə İblisdən bəhs etmir. Əksinə, bir insandan bəhs edir. Maraqlısı isə budur ki, İncil açıq bir şəkildə İblisin mələk olmadığını söyləyir. Əhdicədidin Vəh kitabındakı bu pasajda Yaradan ilə İblis arasında baş verəcək müharibədən bəhs edilir. Daha sonra cənnətdə bir müharibə başladı. Mikail və onun mələkləri əjdahaya və onun mələklərinə qarşı vuruşdu. Böyük əjdaha oradan çıxarılıb atıldı. Bu qədim ilan şeytan və ya İblis olaraq adlandırıldı. Hansı ki, o bütün dünyanı azğınlığa aparır. Bu faşajda iblisin ilan olduğu deyilir. Bu da Xristianlıqda olan iblis bir mələkdir inancını təkcib edir. Həmçinin bu pasajda qeyd olunur ki, iblisin köməkçiləri mələklər olacaqdır. Lakin bu da Psalms kitabında qeyd olunanlarla birlikdə dəyərləndirildiyi zaman problemli bir ifadədir. Tanrını uzaldın, ey onun mələkləri, hansı ki sizlər onun sözlərinə itaat edir, onun əmrlərini yerinə yetirirsiniz. Burada mələklərin Tanrıya itaat edən varlıqlar olduğu deyilir. Bu da mələklərin İblisin köməkçisi olub Tanrı ilə müharibə edəcəkləri iddiasını təkcib edir. Buradan da görünür ki, İncildəki İblis və mələk təsvirləri problemlidir. İslamda eynən İncildə olduğu kimi Quranda da mələklərin Yaradana itaat edən varlıqlar olduğu deyilir. Göylərdə və yerdə olan hər bir canlı və mələklər təkəbbürləmədən Allaha səcdə edirlər. Onlar üstlərində olan rəblərindən qorxar və özlərinə əmr olunanları yerinə yetirərlər. İblis və onun yardımçıları ilə bağlı isə Quran bizlərə onların mələklərdən fərqli varlıqlar olduğuna söyləyir. Bu varlıqlar cinlərdir. Bir zaman mələklərə Adəmə səcdə edin demişdik. Cinlərdən olan İblis istisna olmaqla bütün mələklər dərhal səcdə etdilər. Quranın mələklər və şeytanlarla bağlı vahid bir təsvir verdiyinə şahid oluruq. Eyni zamanda quran, xristianlıqda və incildə olan yanlış inancalara da bununla düzəliş etmiş olur. Alçaldılma. İkili-ikili dərd və sıxıntı. Atəş yanır, qazan qaynayır. Sürüngənin gözü və qurbağanın ayağı. Gözlə bir dərd cadısı üçün. Cəhənnəm şorbası kimi qaynasın, köpüklənsin. Shakespeare-in müəllif olduğu bu kupletlər bir təxəyyül məhsulu olsa da, əslində sehrbazların qaranlıq dünyalarına işıq tutur. Spirituall qüvvələri çağırarkən və sehrli kəlmələrini deyərkən, sehrbazlar bezdirici və qəribə rituallar həyata keçirirlər. Bunun da səbəbi spiritual qüvvələri işbirliyinə razı salmaqdır. Nəticədə də edilən sehrin həqiqətən bir təsiri olur. Abramelin əməliyyatı adlı məşhur sehr ritualında İştirakçılardan 18 aylıq bir zaman müddətində özlərini cəmiyyətdən tədric etmələri tələb olunur. Bu zaman müddətində də onlar bəzi kompleks ritualları həyata keçirməli olurlar. Əgər sehrbaz ciddi qaydaların hər hansı birini pozarsa, bütün ritual pozulmuş olur və hər şey ən başdan başlanılmalıdır. Bu yorucu tapşırığın sonunda sehrbazın alacağı mükafat isə müqəddəs qoruyucu mələklə münusiyyət qurmaq imkanıdır. Güzəldə etmək istəyən və spirtol qüvvələri razı salmaq üçün. Hər hansı bir şəkildə çalışan seherbazlar bu cür tələbləri nöqtə vergülünə kimi yerinə yetirirlər və onlardan istənən hər şeyi istisnasız bir şəkildə icra edirlər. Yaxşı, bəs bu insanlar niyə dayanıp fikirləşmirlər ki, bunları nə üçün edirlər? Bu tapşırıqların onlardan istənməsinin arxasındakı səbəb nədir? Məntiqi olaraq sehrin fövqəltəbii təsirləri və içərisində sürüngən göz olan reseptlər arasında heç bir səbəb nəticə əlaqəsi yoxdur. Belə olduğu halda bu ritualların arxasındakı məqsəd nədir? Daha da əhəmiylisi, seherbazlar bu rituallarla əlaqə qurduqları spiritual varlıqların mələklər və ya tanrılar olduğuna necə inanırlar? İslam bu düz şeylərin arxasındakı varlıqların əslində nə olduğuna bizlərə deyir. Onlar nə mələkdir, nə də tanrı. Əslində onlar cinlərdən olan şeytanlardır. Onların lideri də İblisdir. Hansı ki, Quran onun insan oğlunun düşməni olduğunu deyərək bizlərə xəbərdarlıq edir. Həqiqətən şeytan onların arasına fitnə salar. Şübhəsiz ki, şeytan insanın açıq-aşkar düşmənidir. Quran bizlərə bu düşmənçilik münasibətinin kökünün ilk insanın, Adəmin yaradılışına kimi gedib çıxdığını deyir. İblis Allahın Adəmə hörmət məqsədi ilə səcdə edilməsi əmrinə qarşı çıxır. Çünki İblis özünü insandan daha üstün görürdü. Amma olsun ki, sizi yaratdıq və sonra sizə ən gözəl surət verdik. Sonra mələklərə Adəmə səcdə edin dedik. İblisdan başqa hamsa dərhal səcdə etdi. O, səcdə edənlərdən olmadı. Allah buyurdu: "Mən sənə əmr etdiyim zaman səcdə etməyinə nə məna oldu?" İblis dedi: "Mən ondan daha xeyirliyəm, üstünəm. Məni oddan, onu isə palçıqdan yaratmısan." Bunun nəticəsində də İblis cənnətdən çıxarıldı, alçaldılmış və lənətlənmiş bir şəkildə. O, bunun səbəbkarı kimi Adəmi görürdü və onun züriyyətindən qisas almağın yollarını axtarırdı. Bu məlumatlara sahib olduqdan sonra artıq serbazların etdiklər qəribə və yorucu ritualların məntiqini tam bir şəkildə başa düşə bilərik. Şeytanlar və insanlar arasındakı bu dinamika açıq bir şəkildə bir təslimiyyət formasıdır. Hansı ki, bu da bizə şeytanların psixologiyası haqqında məlumat verir. Görünən odur ki, şeytanlar insan oğlunu nəzarət etmək istəyir. Bunun da əsas səbəbi iblisi və onun şeytanlarını əyləndirmək və onları razı salmaqdır. Həssə ki, o özünü insanlardan üstün görür və adam övladını boyunə idirmək və alçaltmaq istəyir. Bir dilək tut. Qaydalar və şərtlər. Sehrbazlıqda məşhur bir deyim var. Əgər loteriyanı udmaq istəyirsənsə, ən yaxşısı loto bilet al. Serbazlar çoxsaylı təcrübələrinə əsasən bilirlər ki, arzularını həyata keçirmək üçün rituallar etdikləri zaman onların arzuları müəyyən şərtlər altında gerçəkləşir. Birincisi, arzu realist və gündəlik həyatda əl çatan bir şey olmalıdır. Məsələn, bir gecədə milyoner olmaqdansa Məddə olaraq uğur qazanmaq arzullanmalıdır. Daha sonra da gedib iş axtarılıb tapılmalıdır. Və ya məşhur kino ulduzunun sizə aşiq olmasını arzulamaqdansa realist olmalısınız. Və sizin sosial çevrənizdə olan bir qadının sizə aşiq olmasını arzu etməlisiniz. Bununla bağlı bir Sehrbazın dediklərinə qulaq asın. Be realistic. Realist olun. Sehr bir şeyin olma ehtimalını artırır. Çətin bir şeyin gerçəkləşmə ehtimalı artır. Bu mümkünsüz bir durum olmamalıdır bir kökü olmalıdır. Bir çubuğu silkləyib bir şey mümkün edə bilmərsiniz. Ortada bir ehtimal olmalıdır. Və ya bu sizin içərisində olduğunuz aləmdə olan, sizə yaxın bir şey olmalıdır. His edə biləcəyiniz, baş verməsi mümkün olan bir şey. Bir çox insan çox pullu olmasını istəyir. Ancaq heç bir gəliri olmayan, heç bir bonusu və satışı olmayan bir işdə işləsəniz, necə pul qazanacaqsınız? İkincisi Sehrbazlar onların yanına gələn insanlardan arzularının dərhal gerçəkləşməsini gözləməmələrini istəyirlər. Bu insanlar səbirli olmalı və arzularının gerçəkləşməsini gözləməlidir. Bununla bağlı Sehrbazın dediklərinə qulaq asaq. Başa düşməli olduğumuz başqa bir məsələ isə budur ki, bu kimi şeylər üçün vaxt lazımdır. Həmçinin çox işləmək də tələb olunur. Arzunuz olan şeyə fokuslanmalı və səbirli olmalısınız. Bunu başa düşməli və sakit olmalısınız. Ən sonunda bunlar gerçək olur. Bunları izah etmək çox çətindir. Bu ideyalardakı problem burdadır ki, bu sehrbazlar kainatı, öz aləmlərində tanrılar kimi güclü varlıqlara təsir edə biləcəklərinə inanırlar. Məsələn, onlar biznesdə uğur qazanmağa çalışırlarsa, bu zaman rituallar həyata keçirib Yunanların zənginlik tanrıçası olan Hermesə təkliflər edirlər. Və ya Hinduizmdəki uğur tanrıçası olan Ganeşə. Yaxşı, bəs nə üçün tanrı sizi bir gecənin içində milyoner etmir və ya sizin arzu etdiyiniz qadını sizə vermir? Nə üçün istəklərinizin gerçəkləşməsi üçün uzun bir müddət gözləməyə hazır olmalısınız? Bu, onu göstərir ki, sehrbazların əlaqə qurduqları qüvvələrin sahib olduğu güc məhduddur. İslam bizə deyir ki, bütün sehr növlərinin içərisində şeytan müdaxiləsi vardır və sehr nəticəsində insanlar tərəfindən hiss edilən istənilən bir təsirdə cinlərin rolu vardır. Quran cinlərin məhdudiyyətlərini belə açıqlayır. Haqq hesab çəkilib iş bitdiyi zaman şeytan kafirlərə deyəcəkdir. Həqiqətən, Allah sizə haqq olanı vəd vermişdi. Mən də sizə vəd vermişdim, ancaq vədəmə xilaf çıxdım. Onsuz da mənim sizə qarşı bir gücüm yoxdur. Mən sadəcə olaraq sizi küfrə dəvət etdim, siz də dəvətimi qəbul etdiniz. Ona görə də məni qınamayın, özünüzü qınayın. Quran burda İblisə aldanan bədväx toruqlara ən sonunda İblisin nə deyəcəyini açıqlamışdır. İblis etiraf edəcək ki, onun insan oğlu üzərində heç bir gücü yox idi. O və onun şeytan müridləri sadəcə vəsfiəsə verərək pıçıldamış, zəif olanlar da onlara aldanmışdır. Bu da sehrbazların dediklərini mükəmməl bir şəkildə izah edir. Çünki onların birlikdə iş gördüyü şeytani varlıqlar məhdud qabiliyyətlərə sahibdir. Artıq nə üçün bir sehrbazın konkret olaraq bir qadını sevgi cadusuna qurban etməklə bağlı Əmlik içərisində olmamasını başa düşmək olar. Çünki sehr edilən qadının qulağına pıçıldayan şeytanlara qulaq asmasının garantiyası yoxdur. Məs buna görə də sehrbazlar konkret yox, ümumilikdə bir qadının aşıq edilməsinin istənilməsinə təşviq edirlər. Bundan sonra da sehrin yavaş-yavaş öz təsirini göstərməsini gözləmək lazımdır. Çünki şeytanların bir qadın tapması üçün müəyyən bir vaxt tələb oluna bilər. Bu qadın həm Sehrbəzənin verdiyi profilə yaxın olmalıdır, həm də coğrafi olaraq yaxın olmalıdır. Həmçinin bu qadının şəxsiyyəti də elə olmalıdır ki, o vəsvəsələrə qulaq verməlidir. Gizlilik Newton skeptik insanlar tərəfindən sehrbazlardan paranormal dünyanı, ruhları çağırmaqla və ya ciddi elmi nəzarət altında müəyyən psixiki bacarıqları göstərməklə isbat etmələri istəndikdə, onlar bunu bacarmır. Hətta onların qarşısına çox böyük məbləğlərdə mükafatlar qoyulsa belə, James Randinin qoyduğu 1 milyon dollarlıq mükafat kimi. Bu durumda belə sehrbazlar öz iddialarının doğruluğunu isbat edə bilməmişdirlər. Skeptik insanların qarşısında düşdükləri bu çaresizlik Sehrbazları da çaşqın bir vəziyyətə salmışdır. 19-cu əsrin ən böyük oqültistlərindən olan Helena Blavatski bu məsələ ilə bağlı demişdir. İstiqrarlı iradə bütün sehr əməliyyatlarının başlanğıcıdır. İnançsızlıq və şübhə isə səhri neytrallaşdıra bilər. Çox güclü şübhədən ki, maneçlik törədə, hətta bütün səhri dayandıra bilər. Blavatski bununla demək istəyir ki, iradə gücü sehr əməliyyatlarında çox kritik bir önəmə sahibdir. Əgər bir insanda şübhə varsa, onun bu şübhəçiliyi sehrbazın spiritual qüvəllərlə olan işini ləğv edir. Bir-birinə neytrallaşdıran iki əks qövə kimi. Buna görə də sehrbazlar onlara inanmayan kimsələrə öz bacarıqlarını, spiritual qüvvələrin gerçəkliyini göstərə bilmirlər. Ancaq bu açıqlama bir neçə nüansa görə problemlidir. Birincisi, sehrbazlar illərini keçirdərək fərqli-fərqli mental məşqlərlə öz iradə güclərini idarə etməyi öyrənirlər. Məsələn, konsentrasiya olduğu zaman sehrbazlar demək olar ki, bu işdə əsl ustadır. Ona görə də skeptik bir insanın varlığının onlara mane törətməsi iddiası məntiqsizdir. İkincisi, bir çox okültist spiritual qüvvələrin, tanrılar kimi çox gözlü varlıqlar olduğuna inanırlar. Əgər bu spiritual varlıqlar skeptik insanların varlıqlarından təsirlənirlərsə, o zaman onlar güclü yox, zəif varlıqlardır. Bununla da görürük ki, sehrbazların bu neytrallaşma iddiası heç də qənaət bəxş bir açıqlama deyil. Bu xaosik və təxmin edilməsi mümkün olmayan vəziyyəti quran mantiqi və tutarlı bir şəkildə bu cür izah edir. Quran deyir ki, cinlərdən olan şeytanların əsas məqsədi insanların Allah'a iman etməsinə maneçilik törətməkdir. Başsa ki şeytanlar onları haq yoldan çıxardarlar. Onlar isə özlərinin doğru yolda olduqlarını zənn edərlər. Sərbazların gücünün arxa planındakı əsas isimləri olan cinlər aldatma və manipulyasiya agentləridir. Ona görə də məntiq olaraq cinlər heç vaxt özlərini göstərməzlər, xüsusən də skeptik müasir dünyaya. Çünki bu onların insan oğlunu azdırmaq məqsədləri üçün böyük təhlükə yaradar. Onlara ciddi maneət örədər. Reallıq isə budur ki, cinlər özünü insanlara, yenə səhrbazlara göstərdikləri zaman onlar üzərində tam idarə etməyə sahib olurlar. Səhrbazlar elədikləri rituallar və səhrli ofsunlarla cinləri sadəcə dəvət edə bilirlər. Bundan artıq heç nə edə bilmirlər. Sonra isə cinlər özləri qərar verir ki, özlərini səhrbaza göstərsinlər ya yox. Bu da səhrbazın niyyətindən və cinlərin içərisində olduğu situasiyadan asılıdır. Cinlər elmi nöqteyi-nəzərdən özlərini heç vaxt aşkara çıxarmazlar. Çünki bu fövqəl təbii qüvvələrin varlığını aşkara çıxardacaqdır. Hansı ki bu da bir yaradanın varlığına işıq tutacaqdır. Nəticədə skeptiklərin iman etməsinə səbəb ola bilər. Bu da iblisin əsas planlarının tam ziddidir deməkdir. Bu videoda biz gördük ki, İslam demonik dünyanı ifşa edəcək qədər zəngin məlumatlara sahibdir. Nəinki bu barədə İslamın iddia etdikləri həm məntiq olaraq, həm də kontekst olaraq tutarlılığa sahibdir. Həmçinin İslam sərhbazların əsrlər boyunca müşahidə və təcrübə etdiyi, onların özlərini də çaşqın vəziyyətə salan şeyləri rasionall bir şəkildə açıqlayıb bəyan edir. İslamın əfsanələrdən və ya öncəki dinlərdən kopyalandığını iddia edənlər isə belə bir suala cavab verməlidir. Əgər İslam başqa dinlərdən kopyalanıbsa, nəzə olur ki, Həmin dinlərdəki yanlışlıqların qarşısını alır və hətta onları düzəldir. Bundan da əlavə, şeytanlar və qədim dünya ilə bağlı sahib olduğumuz məlumatların bir çoxu Quranın nazil olduğu dövrdən çox-çox öncələr tənəzzülə uğrayıb tarixdən silinən mədəniyyətlərdən bizə gəlib çatmışdır. Möhürlənmiş artefaktlarda olan bu məlumatlar uzun illər sonra arxeoloji qazıntılarla gün üzünə çıxmışdır. Hansı ki, bu məlumatlar uzun illər öncə ölmüş dillər sayılan Şumer, Akkad dilləri Və Mısır hıroqlifləri ilə şifrələnmiş bir vəziyyətdə olmuşdur. İslamın qeyb dünyası ilə bağlı verdiyi böyük məlumatların mənbəyini izah etmək üçün insanın şeytanlarını və hətta yaradılan hər şeyinin fövqündə olan birini axtarmalıyıq. Quran deyir ki, onun mənbəyi Allahdır. Hansı ki, o, aləmlərin Rəbbidir və qeyb bilicinə sahib olandır. O, elə bir Allahdır ki, özündən başqa heç bir ilah yoxdur. Gizlini də, aşqarı da o bilir. O, mərhəmətlidir, rəhimlidir.